yalan deyirsən. Özü o gün deyib ki, çox xoşbəxtdir. Hamı deyə bilər ki, çox xoşbəxtdir. Hamıya inanaq, hamısı düz deyir. Bir də ki, o bilib ki, dəniz hamilədir, ona görə elə deyib sənə. Könül, məni sevən adamın Fərhadın yanında nə işi var? Atasının qisasını almaq üçün ola bilər. Hı? Sənlə Ramiz elə davranırsınız ki, güya ancaq əzab çəkən, pis olan, sevgidə üzülən tərəf sizsiz. Amma heç nədən xəbəriniz yoxdur. Ramiz mənə nə deyirdi? Amma özü neynədi? Getdi onun qızı ilə sevgili oldu, eşq yaşadı. Sən neynədin? Hı? Dənizlə evləndin. Elə üstəlik uşaq da gözləyirsən. Könül, sənə deyirəm ki, bu adam məndən əvvəl ailə qurub. Neynəməliydim? Neynəməliydin? Deyim, Reyhan sənə qaçaq deyəndə, sonra sənlə qaçmayanda, sən bilməliydin. Bilməliydin ki, nəsə problem var, nəsə olub. Səni qorumaq üçün, sənə pis heç nə olmasın deyə. Özün riski atıb, o qız. Səni çox sevir. Ama çok heyif. Çok heyif. Yani bu kız bu kadar pis aldadı ki. Ne oldu ki buna birden böyle? Öz-özünə danışsan bala. Mən? Heç bir şey fikirləşirdim. Yəqin səslə fikirləşmişəm onun üçün. Anan qurban olsun sənə. Birden bir problemin ola bilmər ki. Yox ana, yox. Nə problemi olacaq? Yoxdur. Nə bilim, sözdə adam oxşuyursan. Yok. Tek yaxşı ol bala. Anan düzdür. Niye kefin yoktu ki amına? Kefim var, işlə bağlı yorğun görsənirəm. Həmişə işləm səndə. Bu əvvəlki yorğunluğu deyil, görmürəm mən. Onda yəqin bu dəfə daha çox yorulmuşam da onun üçün. Dəqiq heç nə kefim pozulmayıb da. Yox, yaxşıyam. İnşallah rüyaya görə belə eləmirsən də. Sen burada ne işin var? Kızınıza elçi gelmiş. Aa.
Ben de öyle bildim. Gelmesen bir büyük kimi özüne uygun adamın kapısına elçi yaparsan beni. Ben aileme, özüme, kızıma yaraştırmıram seni. Ne giyimini, ne de getirdiğin konfetleri. Şahmar, biz ne vaxtdan adamlara giyimine göre hürmet koymuşuq? Sen bu işine meşgul değilsen, hamını yüreğin istediğin kimi giyindirirsen. Ha, yaxşı yadıma düştü. Hiç olmasa kapısına elçi geldiğin adamla məsləhət alıp giyinirdin de. Flora'nın modellerini almağa pulun yoktu senin. Anasının sattığı paltoları alabilmirsen. Kapıma elçi gelip kızımı istiyorsan. Ben bura alvere gelmemişim. Kızınıza elçi düşmeye gelmiş. Neyine güvenip? Ha? Bir vefaya da bak, özüne de bak. Gör ne gündesin ki, yanında bir nefer böyük de yoktu ki senin yanına düşüp elçi gelsin. Şahmar, bir dakika olar seni. Niye? Ben artık söz deyirəm. Belki görmür, başa salırım da. Her bir adamın öz yerini bilmeye çok yaxşı şeydi. Ama bunda o da yoktu. Git bala. Ne kadar közü bir haber eləməmsən, git. Git, bir de bu kapıya gelme. Yazıqsan. Dediğim kimi, Rəşidin heç bir günahı yoxdur. Bunlar hamısı Yazgülün oyunlarıdır. Yazgül niyə belə oyun oynasın ki? Nəyə görə? Öz günahlarını ört-basır eləmək üçün. İstəmir ki, bilinsin ki, onun ikincisində qanunsuzluq var. Onda belə çıxır ki, Rəşidin başına doğrudan daş düşmüşdü? Əlbəttə, Yazgül kameradan bütün görüntüləri sildirib. Təksir Rəşidə qarşı yox, hamıya qarşı bu cür haqsızlıq eləyib. Gördünüz, sizə demişdim, evə həkim gətirib məni evdə sağaldırdı. Həmin həkimi Asif tanıyır. Bəli, tanıyıram. Sizə səsinə də tanış eləyərim. O Yazgülün ailə həkimidir. Mən nə bilim sən bunu özün tutub gətirməmsən buram. Mən sizi evimizin həndəvərində belə görmək istəmirəm. Durun, çıxın gedin evimdən sakitcə. Buna da inanmadın? Yox. Ged ayrı yalan uydur. Özü kimisi birini tapıb gətirib bura ki, güya mən buna inanacağım. Dur! Dur, rədd olun burada! Dur! O xeyr, sənin qohumun var ha. O ki, mənim ailəmi dağıtdı. Mən onu harada tutsam, tikə-tikə doğrayacağım. Mən onu... Ha, sən hələ də danışırsan. Rədd ol dedim. Rədd ol! Kimisə əzmək, sındırmaq xoş gəlir sənə.
Hayatın asıl hızını gösterdim ona. Ama hayatın asıl hızı senin de özün değil ata. Vefa, atanla. Atamla ne? Kimdi ata? Necə olur ümumiyyətlə? Göstərin də mənə. Sən yaxşı bilərsən. Atası qalıyla, qayğısız böyümüsən. Əksinə. Min insanın ahını çiynimə yüklüyü böyütmüsən sən məni. Bayaq o çirkin yollarla qazandığın pullarla lovğalanırdın, hə? Ramizin yanında. Bütün bu aldıqları soxurdun Ramizin gözünə. Düşübsünsə mənim deyil, işləməyəcək. Dünya malından başqalarının yanında fəxr eləməyə çalışanlar aciz insanlardılar, yazıqdılar. Başa düşmürlər ki, onları əhatə eləyən əşyaların quluna çevirirlər bir gün. Vəfa, sakitlər. Sakitəm, ana. Çox sakitəm. Heç vaxt olmadığım kimi sakitəm. Belə bir atanın vicdansız, mənəviyyatsız qızı olmadığım üçün sakitəm. Kasıblığını lağ elədiyin o insanların ürəyindəki zənginlikdən bu boyda olardı səndə. Amma heç vaxt olmayacaq. Ölü kimi yaşamsan, ölü kimi də öləcəksən. Bugün sən mənim üçün ikinci dəfə öldün. Vəfa, elə danışma. İmkan ver, ana. İmkan ver, heç olmasa ölən atamın arxasından ağlayayım. Hə, Gülşən, danış görək, nə olub? Kamranla dalaşmısınız? Əslində, dalaşmamışıq. Amma belə geçsə, çox pis dalaşacaq. Səbəb? Səbəb Kamranın keçmiş arvadı Röya. Röya? Axı, o evlənib gedib. Bilirim. Amma indi boşanır. Ya boşansın da, Kamran səndən evlidir. Bunun nəyindən qorxursan ki? Məsələ orasındadır ki, Kamran bunu eşidənin özündə sözündə deyil. Bütün gün evin içində fikirli gəzir. Mən də özümü elə aparıram ki, göy heç nədən xəbərim yoxdur. Axşam nə qədər elədim, söz alım heç nə demir. Yaxşı, əgər bu qız Kamran üçün önəmli deyilsə, ona maraqlı deyilsə, niyə belə keyfi pozulsun ki? Gülşən, Kamran əvvəllər Röyaya gün verməyib. Röyə onu sevirdi. Kamran isə ayılanda Röyə ondan üz döndərdi. Yəni, nəticədə Kamran ayrılıb. Üstündən neçə il keçib. Amma yadınızdan çıxartmayın ki, Kamran mənlə tanış olanda hələ də bütün qızlar da Röyanın gözlərini axtarırdı. Dağında denən ki, bu qız ayrılıb gəlsə Kamran onun yanına qaçacaq ki. Günəş, qızı boş yerə narahat eləmə. Gülşən, Kamran gör sənin nə qədər sirlərvi, səhvlərvi bağışladı. Səncə niyə? Çünki sevir. Ay, sağ ol. Amma məsələ burasıdır ki, o Röyanı da sevib. Və eşidəndə ki, o boşanır, beyni qarışıb. Hər nə isə, yəni sən yenə də gözü üzərindən ayırmarsan, görək nə olur. Məncə, Rəşid bu dəfə də yalan danışır. Çünki elə bir şey ola bilməz. Yazgül eləməz belə. Yəni, anamı çox istəyib, anam onu nə qədər çox istəyib. Yaxın olublar. İndi Yazgül niyə görə onun qızının həyatını axı belə məhv eləsin? Düz deyirsən, qızım.
Eğer o sizi ayırıp özür eşitten el sevmeseydi, onda inanma olardı. Ha de, hatırına değmezsin Ofelia. Yazgül dediğin gibi ananın kohumudu. Yani ki pisli geliyebilir. Senin oğlunun da kim olduğu çok yakışı bilinir. Atasını tutturan azınaldı. Ama onu biz bu yola sövgeledik. Sen de danıştın Şevli. O gün sen onu evlatlıktan silmedin. Sildim, düz deyirsen. Ama Reşit de bütün insanlar kimi səhv eləyə bilər. Bak, niye o gün sübutla gelmişti? Ona axıracan qulağı asmadın, həkimlə görüşmədin, yani ona şans vermədin. Niye? Ben görürüm ki, sen benden soruşmamış, ona şans vermisən. O şirniyatı da ona göre aldırmıştın. Senin oğlun fırıldaqçıdır. Hayatı yalandan ibarətdir. Her defa onun yalanlarını bağışladık, şans verdik, sonra yine peşman eledi bizi. Ama biz valideynik, peşman olmamalıyıq. Evladlarımızın səhvləri arkasında dayanmağı bacarmalıyıq. Ala bağışla, ama səhvinin arkasında dursaz da hiçbir şey değişmeyecek. Çünkü haksızlık mən olub. Ofelia, kulağız mənə. Mən hiss edirəm ki, Rəşid bu dəfə düz deyir. O yaşlı kadınla o sənə xəyanət eləyə bilməz axı. Şəfiqə, hər dəfə biz sənin o saflığına görə əziyyət çəkirik. O yanında gətirdiyi adamı görmədin. Üzündən fırıldaq yağırdı onu. Bəlkə də sən düz deyirsən. Bəlkə də o pis adamdır, düz adam deyil. Amma Rəşid əvvəllər xəyanət eləyəndə bu qədər dirənmirdi. Bu qədər özünü doğrultmağa çalışmırdı. Fikir verirsen, ne kadar özünü sübut eləməyə çalışır? Sen fikir verirsen, bu kurduğun cümleyle oğlunun kim olduğunu göstersen. Hı? Qozbeli qəbir düzəldər. Alo. Necəsən Nazım? Ha, sağ olun, yaxşıyam. Sağ ol. Siz necəsiniz? Aha. Ha. Ha, yox əşi. Burada ne yaşam var? Mənim sənin olmadığın heç bir yerdə işim yoxdur. Ona göre akşam atava bir kəlmə belə demədin. Ama sən haqlısan, düz sözü nə deyəsən? Dedim. Dedim mənim üçün ölmüşsən, bundan sonra mənim atam yoxdur. Mən eşitmək istəyib eşitmədiklərimdən danışıram. Mən orada heç nə deyə bilmədim düzdür. Amma sənə görə pis olmuşdum. Ona görə dondum qaldım. Bəlkə düzləri eşitmirsən deyə donub qalmışsan. Məsələn, bilirsən necədir. Bu həyat sənin kitabdan oxuduğun romantik sevgidən ibarət deyil. Mən teatrda da sənə demişdim. Kasıb qızla, varlı oğlanın münasibəti tutma, sevgisi alınmaz. Yaxşı, aramızdaki tək maniyyatım idi. İndi o da yoxdur. Mən də əvvəl elə fikirləşirdim. Amma əsas maniyyə sənsən. Sən kasıb qız rolunu oynadın, amma bacarmadın.
İndi bak, benim cebimde bu kadar pulu var. Senin kaç lokumda ne kadardı? Ramiz. Ben sana sevgiden başka ne istiyorum be? Vefa, evde gazı kesseler, ben sevgimle seni neçe gün hissedebileceğim. Bunu fikirleşmişsin ha? Raketi üstte giyinip gezmeyin ne olduğunu bilirsen. Öğreneceğim amısın. Biz bu hayatı yaşayırız. Sen öğrenmeye çalışacaksın. Sen ne bilirsin ki ben bu hayatı yaşayanda ne olacak, nece olacağım, ha? Ben evvel de kimese mecbur eləmişim. Şimdi sana da mecbur eləmək istemiyorum. İstemiyorum, sen gizlin gizlin ağlayasın. Sen bana kulağı asmırsan, ancak özde devi deyirsin. Ben o rahat, istişıqlı evde ölüm sensiz. Ha? Sevdiği insana göre atasının üstünden xəy çeken bir kız dayanıp senin qabağında. Saydığın bütün o şeyleri yaşamağa razı olan bir kız dayanıp senin karşında. Ancak sen sevirsen, sen koruyursan, ha? Bugün o gün. Ona göre de elini ver. Tek koyma bu yolda. Necə? Ciddi sən? Ay kız çok sevindim, əccəb olur onlara. Yaxşı. Ayda. Ne oldu bu sevindiğin yerde birden? Sevinirdim çünkü Şahmar Ramiz'i evinden kovup. Ama sonra yadıma elədiyim səhv düşdü, pis oldum. Yine hissedip evliyinə misin? Gedib evine demişəm ki, Reyhan'la Fərhad kağız üstündə evlidir. Əslində səni sevir Reyhan. Bravo, halal olsun. Ne edersin? Bəsdir. Güman edirəm ki, bu müzakirə işlə bağlıdır. Əlbəttə mənim. Mən de sənədləri də aparırdım yerinə qoymağa. Əla. Baxıram uşaqdan sonra yüzün gülür, ha, yaxşısan. Aras. İnanırsan uşaq bütün hayatımı değişim. Uşaq değişim. Uşaq elə etdi. Uşağa göre Şahmar'ın yanından da ayrılır. Ümumiyyətlə qaranlıq işlərdə yox. Şahmar səncə belə rahat getməyə bir icazə verəcək. Yani vermiş kimi bir şey de belə. Bir dən bilməsin də uşağa görə onun ayrıldığımı. Bu şirkətdə də ümumiyyətlə o haqda danışmayayım, birdən yev qulağına çatar. Bilsə nə olacaq ki? Aras, onu fikirləşmək belə istəmirəm. Yaxşı otaqdayım.
Ofeli, belki oğluma şans verip yoxlayasan. Ama sen ne danışırsın? Ben bu adama neçə dəfə vermişim şansı? Ne danışırsan, şans nedir? Şans limitini doldurub bu adam. Başa düşürüm. Ama eğer oğlum günahsızdırsa, sen onun yüzüne necə bakacaksan? Mən? O cemaatin yüzüne necə baxıb bu kadar səhv eləyəndən sonra? O bak indi, bundan qabaq bu kadar səhv eləyib. Bu kadar düzgün olmayan hərəkətlər eləyib. O cemaatin içinə sizin, mənim, uşaqlarının gözünü necə baxıb? Bütün bunların hamısı onun yalanlarına görə, onun tamahkarlığına görə olub. Hamısı buna görə olub. Ramiz, senden bir xahişim var. Hayatta en çetin vazife ata-ana olmaqdır. Bu vazifeye de çatmak için ne universitet var, ne müəllim ki öyrənəsin. Mənə bir kitab var. Ki səhv eləyəndə açıp baxasan ki düzünəli. Atanın düz bildiğini evlat böyük bir səhv hesab edir. Qəbul eləmək istəmir. Kabul eləmir ona görə ki, səhvin dadım bilmir. Dadım biləndə sən deyənə gələcək. Axı ata da istəmir ki, dadsız, dudsuz, acılı yeməklərlə evladının mədəsi körransın. Məsələ də elə odur. Onlar elə bilir ki, biz hər şeyin dadını dozunu qaçırdırıq. Doğrudan da valideyn olmaq, ata olmaq söz çətindir. Allahımız öz kitabında keçmişdə başına pis hadisə gələn insanlar bizə misal çəkir ki, yəni belə iş görməyin, axırı pis qutara bilər. Dəfələrlə xəbərdarlıq edir. Amma karar vermək haqqını bizə saxlayır. Biz də ya düz karar veririk, ya da səhv. Nəticədə ya xoşbaxt oluruq, ya da peşman. Başa düşdüm. Görünən odur ki, biz evladlarımıza düzgün məsləhət vermirik. Düzgün misallar çekmirik. Dəfələrlə, səbirlə bir şeyi izah eləmirik. İkinci səhv bırakan kimi kışkırırıq. Kışkırırıq. Olur. Ama bir şey var. Biz dəfələrlə deyirik. Göstəririk. Güzəşdə gedirik, onlar başa düşmür. Çox çətin lazım, çətindir. Məsələ evladın qəhəvanı olmaq deyil.
Esas gereği sevimli kahraman olasın. Eşidirem Ayaz. Şahmar Melih, bütün senetler hazır. O gizletmemi istediğiniz papkalar da yığmışam. Təhvil verəcəm Rafiqə. Hələ tələsmə Ayaz. Tələsmək yox, Əməllim. Mənə gecikmişəm. Sənə dedim tələsmə. Gözdə. Sağ ol. Sənə deyəcəklərimə diqqətlə qulaq as. Reyhan, fikirləşməkdən axırda dəli olacağım. Şahmarla vəfanın axırı necə olacaq? Atasının hansı işlərlə məşğul olduğunu biləndə də belə əsəbləşmişdi. Narahat olmayın, zamanla düzələcək. Heç inanmıram. Fərhad da burada yoxdur. Heç olmasa olsaydı, danışıb aralarını düzəldərdik. Nə gözəl görünürsən. Hara gedirsən? Necə görünməliydim ki? Yəni, anan deyir ki, yaxşı ki, depresiyaya düşməmişsən. Gözəl görsənirsən. Səni biri görəndə çox sevindim. Qaçdım. Deyirəm, birdən özünü xoşbəxt olmuş kimi göstərər. Sonra ürəyinə salar, Narahat olmayın. Elə olsaydı bildirərdi. Alo? Alo. Deyəsən, Ayaz yavaş-yavaş uşağa öyrəşir. Şükür. Daha da yaxşı olacaq. Bax, mən deyirəm sənə. Gələcəksən. Bircə sağ-salamat dünyaya gəlsəydi, gedib rahat əməliyyatımı da olardım. Düz deyirsən, həm ağrılardan da canın qutarardı. Gülşəndən bir xəbər yoxdur? Yox, danışmamışam ki. Deyirəm, bəlkə gedib Kamranla danışmağa. Birazdan zəng eləyərəm, görüm neynir.
anneciğim. Yaxşı. Fidan. Fidan kimdi gələn? Fidan. Gəlirəm. O qapıya həsrətinə baxmağın səbəbkarı mütləq cəzasına çatmalıdır. Yaz gör, mütləq cəzasını almalıdır. Bir planım var. Əgər mənlə razı olsan, yaz gül elədiklərin cəzasını alacaq. Nə desəm, razıyam. Çay çox gözəl növləri olur. Əsasında cənub zonasında geçir. Əla çaylardır. Biz də çox xoşlayırıq. Hər dəfə fərqli-fərqli çaylar alırıq, içirik. Çox sağ ol, Günəş. Ay, sağ ol. Mən Günəş qızımı tanıyıram, amma sizlə heç görüşməmişik. Bugün tanış olduq, görüşdük, bundan sonra tez-tez görüşərik. Görək, çay necə dəmləyib. Geldin, konağımız var.
bizi hiç kim ayıra bilmez. Sen ne hesap edersin özü? Az kalsın kaynanan bilir de her şeyi. Bilmedi de dedim ki sert düşmüşüm. Ne istirsen neye zengelenmiştin? Düzleri danışmak istiyorum. Siz bu Ferhat'la doğrudan da ancak senin üstünde evlisiniz.